Təsəvvür edin, telefonunuzun şarjı bitir. Telefonumun zarafkasını kurtarmağına 9% kalır. Ve buna göre size bir buket gül verilir. Veya maaş kartınızın son istifadə tarixinə 3 ay kalır. Salam. Salam. Buyurun. Bilirsiniz, benim maaş kartım baktı 3 ay sonra kurtarır. Aa, doğrudan. Təbrik edirik. Sizə restoranımız adından Antalya 2 nəfərlik səyahət turu hədiyyə. Sağ olun. Bəs notebookunuzun bateriyasının bitməsinə 32 dəqiqə qalsa necə? Uşaqlar, notebookumuz zaryatkası 32 dəqiqə sonra qutarır. Aferin. Bugündən itibarən Emin bəy vəzifəsini artıq kiçik mütəxəssis kimi yox, menecer kimi devam edecek. Tebrik ederim. Necə də gözəldi, hə? Bəs şəxsiyyət vəsiqənizi 2 ildən sonra dəyişməli olsanız? Salam əleyküm. Salam. Mən şəxsiyyət vəsiqəmi vaxtı 2 il sonra qutarı. Halal olsun. Halal olsun. Al. Bu da məndən sənə kiçik bir hədiyyə. Yox. Götür, götür. Sizcə həyatda belə şeylər mümkündür? Əlbəttə, yox. Heç kəs sizə bu sadalanan hallara görə heç nə verməyəcək. Amma sığortanızın bitmə tarixini hesab az saytında qeyd etməklə iPhone 10 əldə edə bilərsiniz. Bəli, bəli, iPhone 10. Bəli, bəli, sığortanızın bitmə tarixini. Əlbəttə, hesab azda. Hesab az. Vaxtınıza dəyər.